Araşdırmalara görə tanınmışların bir çoxunun ali təhsili olmur. Amma Azərbaycanda ali təhsili bir çox məşhur var. Onlar müxtəlif universitetlərin müxtəlif ixtisasları üzrə təhsil alıblar. Kanal Show ali təhsili məşhurlarımızı təqdim edir. Məşhur rəqqasə və aktrisa Aksana Rəsulova Azərbaycan Tibb Universitetini bitirib. O, ginekologiya ixtisası üzrə təhsil alıb. Məşhur aparıcı Vüsalə Əlizadə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirib. Gözəl aparıcı rejissorluq fakültəsi üzrə təhsil alıb. Sevilən aktrisa Fidan Axundova isə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin dram və kino aktyorluğu fakültəsindən məzun olub. Tanınmış müğənni Elnarə Xəlilova isə Azərbaycan Dövlət Dillər Universitetinin filologiya fakültəsindən qırmızı diplomdan məzun olub. Məşhur aktrisa Pərvin Abiyeva Azərbaycan Dövlət İqtisad Universitetini bitirib. His kimi tanınan müğənni Röya Məmmədova da 2013-2017-ci illərdə Azərbaycan Dövlət Neft Akademiyasında Neft-Qaz Mühəndisliyi ixtisası üzrə təhsil alıb. Məşhur aparıcı və aktrisa Dilarə Əliyeva isə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin teatr kollektivinin rəhbəri fakültəsini bitirib. Asiya Atakişiyeva da həmkarı kimi Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirib. O da teatr kollektivinin rejissorluq fakültəsi üzrə təhsil alıb. Asiya həmçinin rejissorluq fakültəsi üzrə magistr təhsil edib. Tanınmış müğənni Rüfət Axundov Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil alıb. Məşhur müğənni Rəşad İlyasov da həmkarı kimi Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində təhsil alıb. O da rejissorluq fakültəsini bitirib.